Və yaxud müsəlmandırsa əbədi olaraq o münasibət qaydalı. Biz baxın, neçə ildir ki biz gözləyirik ki Türkiyə Avropa Birliyinə can atsa da Qərb süyünü maniyələr, səddər yaradır. Ardıcıl olaraq ki Türkiyə məhz Avropa Birliyinə ittifaqına üzv qəbul olunması. Başın üzərindən kimlər qəbul olundu? Əlbəttə. Haqqı çatmayan. Yəni o hər dəfə bir bəhanə, hər dəfə və bu da Türkiyənin açıq deməlidir. Yəni müsəlman amili ilə izah olunur. Yəni biz Avropa məkanında bəli biz bunu bilə-bilə ki, yəni Qərb Bu, müsəlman dünyasından da, siz dediyiniz gerçək xoxanı bunlar müsəlman dünyasından yaradıblar. Onların demokratik inkişafının qarşısında da ən böyük sədd seçiblər. Baxın, İraqı nə günə qoydular, Əfqanistanı nə günə qoydular. Bir gün bütün yaxın şərqdə hansı gözümüzün qabağındadır bunların hamısı. Demokratik inkişaf ilk növbədə o xalqın elitasından, hakimiyyətindən və müxalifətindən xalqından asılıdır. Süleydin bəy, bu demokratiyada artıq qərbin əlində bir silaha çevrilib. Zorla istədiyi ölkəni demokrat elan eləyir, istədiyini antidemokratik eləyir, diktator eləyir. Mən yaxın müttəfiqi Səudi Ərəbistanında demokratiya niyə qədər düşünür? Bizə demokratiya lazımdır, yoxsa yox? Bu bizim özümüz üçün lazımdır. Qərb demokratiya anlayışı son bir əsrin məhsuludur da, laf iki əsrin olsun. Biz ədalətli idarə etmə deyilən bir anlayış var. Bizim hamımız nə istəyirik? Ədalətli idarə etmə olsun, ədalətin hakim olduğu bir ölkə olsun. Müasir dünyada ən ədalətli idarə etmə demokratiya. Və həyat da sübut elədi ki, Dornav, yəni ədalət o demokratiya anlayışından daha üstündür. Bugün Qərb demokrat görünə bilər, demokrat görünə bilər, amma ədalətli deyil. Bir-birinə zidd deyil olar. Yox, həyat göstərir ki, bunlar o demokratiya adı ilə elə istənilən xalqı, xüsusən də bu müsəlmən dünyasını bədbəxt edib qoyublar. Qanadlı raketlərdə gəlir o demokratiyanın çox hallarda. Mən o NATO ilə bağlı məsələdə, əgər Ərdoğan qalacaqsa hakimiyyətdə 2023-cü ildə, əgər Putin Ukrayna böhranından çıxacaqsa və o da 2024-də qalacaqsa ki, Amerika hər şey eləyir ki, bu ikili münasibətləri pozulsun və onlar ikisi də hakimiyyətdən geçsin. Mənim gözləntim odur ki, hər ikisi qalacaqsa növbəti mərhələdə Türkiyə NATO-dan uzaqlaşacaq. Çünki NATO nə qədər Türkiyə can atsa da artıq Avropa məkanında Türkiyəni buraxmırlar. Türkiyənin güclənəcəyi coğrafiya, Cənubi Qafqaz və Mərkəzi Asiya, yəni hansı ki Türk müsəlman əhalisinin əksəriyyət təşkil eləyir. İqtisadi resurslarına görə dünyanın ən zəngin ölkələridir. Və Türkiyədə yaxşı başa düşür ki, o məhz orada güclənə bilər. O düşür, çevirəcək. Bax, Qərbin də, NATO-nun da bugün ən çox istəklərindən biri Rusiya ilə Türkiyəni üz-üzə gətirməkdir. Niyə? Çünki başa düşürlər ki, yalnız Türkiyə ilə Rusiyanın ikisi bircə olduğu halda Çin-Avropa sərhədləri boyunda yeni bir, güclü bir blok formalaşdıra bilərlər. Hətta bu blokun, mən təkcə iqtisadi nəzərdə tutmuram, hətta hərbi əməkdaşlığı baş tutarsa ki, bu meyillər də var. Və mən gözləntim odur ki, yenə deyirəm, Ərdoğan hakimiyyətdə qalacaqsa, Putin hakimiyyətdə qalacaqsa, ümumiyyətlə o xətt davam eləyəcəksə, gələcəkdə Türkiyə ilə Rusiya, hətta hərbi müstəvidə onlar bircə olmaq imkanındadırlar. Finlandiya və İsveçə qarşıda Ərdoğanın bəyanatı daha çox Rusiyanı qorumaq məqsədi daşıyırdı, Putini qorumaq məqsədi daşıyırdı və doğru olan da budur.